2022-ci ilin oktyabrında Ermənistanın Qafan şəhərində İran konsulluğu fəaliyyətə başlayıb. İranın konsulluq üçün üstünlük verdiyi Qafan şəhərinin Azərbaycanın sərhədində yerləşməsi xeyli diqqət çəkir. Ermənistan da İranda baş konsulluq açır. İranın Ermənistandakı səfri Mehdi Sübhani İrəvanın dövlət televiziyasına bildirib ki, Təbrizdə baş konsulluğun açılması iki ölkə arasında sərhəd əlaqələrini gücləndirəcək və ikitərəfli ticarətə töhfə verəcək. Bir müddət əvvəl İran səfri regionda sərhəd dəyişikliklərinin əleyhinə demişdi. Sərhədin dəyişdirilməsi bizim üçün İranda ən yüksək səviyyədə elan edilmiş qırmızı xətti və heç kim bizi bu münasibətdən çəkindirə bilməz deyə açıqlama verib. Təhlilçilərin analizinə görə İran və Ermənistanın əlaqələri təəssüf ki, Azərbaycana qarşı qurulub. Bununla yanaşı həmin münasibətlər Türkiyəyə də təsir edir. Bu isə bölgəyə sülhün və sabitliyin gəlməsinə mane olur. Türkiyə və Azərbaycan prezidentlərinin iştirakı ilə Qarabağda hava limanı açılmasına cavab olaraq İran Zəngəzur dəhlizinə yaxın ərazidə, yəni Qafanda konsulluq yaratdı. Halbuki həmin ərazidə heç bir İran vətəndaşı yaşamır və burada konsulluğun nə dərəcədə əhəmiyyətli olacağı sual altındadır. İndi isə Ermənistan Təbrizdə konsulluq açmağı planlayır. Türkiyəli ekspert Yücəl Karauz isə bildirir ki, Təbrizdə əhalinin 99% Azərbaycan türkləridir. Şimdi Təbrizdə yaşayan bir erməni yox, doğru düzgün. Oradakı ermənilərin fəaliyyətlərini kontrol edəcək bir konsulluq diplomatik açıdan, işlevsel anlamda geçersizdir. Peki bu konsolluk durduk yere ne için açılıyor? Bu konsolluk Türkiye'ye karşı açılıyor, Azerbaycan'a karşı açılıyor, Rusya'ya karşı açılıyor, barışa karşı açılıyor, istikrara karşı, ekonomik kalkınmaya karşı açılıyor. Analitiklərin fikrincə Təbrizdə erməni konsulluğunun açılması məsələsinin Türkiyə mətbuatında müzakirə edilməsini Ankaranın qeyri-rəsmi şəkildə Tehrana xəbərdarlığı kimi qiymətləndirmək olar. Siyasi şərhçi Turab Rızayev isə düşünür ki, İranın bu hərəkətləri vətən müharibəsindən sonra dəyişdiyi və sərgilədiyi mövqeyinə ziddir. Bütün bunlar əslində İranın hələ də Ermənistanla Azərbaycan arasındakı deyək 44 gün müharibədən sonra tutduğu mövqedə dəyişikliklərin olması ilə bağlı ciddi şübhələr oyandırır. Çünki İran bir tərəfdən Ermənistan hakimiyyəti Qərbdə ABŞ-la ortaq hərbi təlimə keçirdikdən sonra Azərbaycana sülh əli uzadır. Azərbaycanla siyasi iqtisadi münasibətləri yaxınlaşdırmaq istəyir. Nümayiş elətdirir ki, məhz Ermənistanın bölgə xarici silahlı qüvvələr gətirmək niyyətindən sonra artıq İran əslində Ermənistan o qədər də etibarlı müttəfiq olmadığını görüb, Azərbaycanla münasibətləri inkişaf etdirmək fikrindədir. Amma digər tərəfdən də Azərbaycana qarşı düşmənçilik üzərində qurulmuş bu məsələni deyək ki, Qafanda və Təbrizdə konsulluğun açılmasını davam elətdirir. İran mərkəzi Asiya ilə Türkiyə, Çin, Avropa arasından keçəcək orta dəhliz məsələsində mövqeyini qoruyur. Yəni Tehran hələ də İrəvanın yanında olduğunu göstərir. Bu da təbii ki, Azərbaycanla yanaşı Türkiyəni də narahat edən məsələdir. İyi komşula, dostluğa sığacaq davranış biçimləri deyildir. Və bu konsullukların varlığı, açılması, diplomatik ilişkilere veya iki ülke ilişkilerine katkı sağlamaktan ziyade yeni reallik, Azerbaycan'ın toprak bütünlüğünü tamamlaması, bu bölgeye barış, istikrar, huzurun gelmesi için yapılan gayretlere karşı açılmış bir bayrak, dikilmiş bir bayrak direğidir. Ve bunun yansımalarını hem İran hem de Ermenistan farklı bir şekilde görecektir. İran Qarabağ zəfərindən sonra Mərkəzi Asiya və Türk dünyası ilə sıx bağlı olan dəhlizləri bir müddət rədd edib. Tehranın xüsusilə Zəngəzur dəhlizi ilə bağlı münasibəti və siyasəti İrəvandan da sərtdir. Bu dəhlizin Türkiyə ilə Azərbaycan arasında quru əlaqəsini təmin etməsi İranı narahat edir. İran rəhbərliyi regional əməkdaşlığa qarşı çıxsa da, Azərbaycanlıların yaşadığı bölgələrdə İrəvanla diplomatik əlaqələri artırması diqqətdən kənarda qalmır. Siyasi şərhçi Turab Rızayevin fikrincə, iki ölkə üçün qarşılıqlı konsulluq fəaliyyəti kimi Qafan və Təbriz şəhərlərinin seçilməsi Türk dünyasına mesajdır. Əhalisinin əksəriyyətini Azərbaycan türklərinin təşkil etdiyi Təbriz şəhərində Ermənistana baş konsulluğun ayrılması bölgədə gərginliyi artıra bilər. Türkiyə hökuməti İranın Cənubi Qafqaza baxışından təkcə bu konsul məsələsindən deyil, Ermənistan-Azərbaycan arasındakı münasibətlərdə oynadığı roldan ən əsası da Orta Asiyadan Türkiyə gedəcək və Azərbaycanın da Ermənistanın da deyək ki, ərazisindən keçəcək Orta dəhlizə qarşı, Zəngəzur dəhlizinə qarşı münasibətindən narahatdır. Və bunu açıq şəkildə ifadə edirlər. Çünki çox qəribədir ki, bir tərəfdən Azərbaycana qarşı Ermənistan müdafiə edib, Ermənistanın ərazi bütövlüyünü özlərinin qırmızı xətti hesab edən İran rəsmiləri
Diğer tərəfdən də gətirib Ermənistan konsulunun məhz əhalisinin 100% Azərbaycan türklərinin ibarət olan Təbriz şəhərini açır. Və yaxud Ermənistanda öz konsulunu gətirib düz Azərbaycan sərhədinin bir neçə kilometrliyindəki qafanında açılır. İran və Ermənistanın atdığı bu addım qonşuluq əlaqələrinə zidd hərəkət sayılır. 44 günlük müharibədən sonra məğlub olan və sülhə fayda verəcək addımlar atacağını açıqlayan İrəvan indi bunun əksini edir. Lakin hazırki şəraitdə sülhə mane olacaq addımların atılması İran və Ermənistan üçün yaxşı nəticələr verməyəcək. Ekspertlər deyirlər ki, Təbrizdə açılacaq konsulluq yeni xoşagəlməz hadisələrə səbəb olacaq məkirli niyyətdən xəbər verir. İran və Ermənistan bölgədə sülh istəyirsə, bu qərara yenidən baxılması məsləhətdir.